İş axtaran gənclərə yeni fürsət yaradılıb. Müseyib də belə şanslı insanlardandır. Neçə vaxtı işsiz idi. Bugündən əmək fəaliyyətinə başlayıb. Özü də ixtisasına uyğun olaraq çalışacaq. Onun kimi bir çoxları ekran qarşısında əyləşsə yaxşı olar, çünki sizi istədiyiniz işə aparacaq yoldan danışılacaq. Ali məktəbi bitirdikdən sonra bir müddət işsiz qalan Müseyib Bəkirli cəmi bir neçə gün əvvəl işlə təmin edilib. Deyir, müxtəlif yerlərə müraciət etsə də ixtisasına uyğun iş tapmırmış. Nəhayət, Dövlət Məşğulluq Xidmətinin kariyera kurslarına yazılıb və bu yolla Sumqayıt Texnologiyalar Parkında iş tapa bilir. İxtisasın proseslərin avtomatlaşdırılması və dərhal olması mühəndisliyi olduğu üçün öz işimdən çox məmnunam, qürur duyuram. Hal-hazırda operator vəzifəsində işləyirəm. İlk əmək haqqım 450 azından başlayır. İqtisad Universitetinin məzunu Pünar Əzizli isə kursdan sonra özəl müəssisələrdən birinin qeydiyyat şöbəsində işə götürülüb. Vakansiyalarına öz CV-lərimizi göndərdi və oradan o müsahibələrdə iştirak etdi. Kariyer mərkəzində demək olar ki, bəli, bir aya yaxındır təlimlərdə iştirak edirəm. Təlimlərdə Bəli, bitirdim və ondan sonra da müsahibəyə gəldim. Nömrə 1 tədris mərkəzinin müsahibəsində də bəli, Sumqayıtı uğurla keçdim. Hal-hazırda da burada işləyirəm. Qeyd edək ki, son bir ayda Dövlət Məşğulluq Xidmətinin Sumqayıtda təşkil olunan kurslarına yazılan 16 nəfərdən 3-ü artıq işlə təmin olunub. Kariyera mərkəzinin fəaliyyət göstərməsinin əsas məqsədi gənclərin, xüsusilə də ali təhsilli gənclərin əmək bazarına inteqrasiyasını təmin etməkdir. İlk dəfə iş axtaranları biz məşğulluq mərkəzində qeydiyyat aldıqdan sonra həmin kariyera mərkəzinə göndəririk. Bir aylıq kurs ərzində həmin gənclər geniş məlumatlar əldə edirlər və həmin məlumatlar əsasında isə onların gələcəkdə işlə təminatı asanlaşır. Yeri gəlmişkən, kariyera kurslarını bitirənlərə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xüsusi sertifikatı verilir. Bu sertifikat onların işlə təmin olunmasını asanlaşdırır. Təlimlər başa çatdıqdan sonra biz həmin yerlərə göndəriş veririk. Artıq o təlimlərdə iştirak etmiş gənclər digərlərindən fərqlənir. Sertifikatları işə götürənlərə təqdim etdiyi zaman həmin şəxslərə üstünlük verilir və müsahibələrdən sonra isə həmin şəxslər artıq işlə təmin olunur. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə Bakıda və Sumqayıtda təşkil olunan kariyera kursları başa çatıb. Bir ay davam edən kursun məqsədi iş axtaran ali təhsilli gəncləri ixtisaslarına uyğun işlə təmin etməkdir. Zümrüd Tahir qızı, Ramiz İsmayılov, Elvin Dəmirli, ATV Xəbər.